Salam, hörmətli futbol azərkeşləri, Qarabağ və Xəzər-Lənkəran fanatları. Xəzər-Lənkəran mərkəzi stadionda Xəzər-Lənkəran Qarabağı qəbul edir. Bugün Şuşanın işğalından 23 il keçir. Şuşasız ötən 23 il unutmadıq. Bu şuarla çıxıb Xəzər-Lənkəran bugünkü oyuna. Az sonra bir dəqiqəlik sükut da yəqin olacaq. Kapitanlar görüşürlər. 2-14 nömrə Raydəmir Quliyev və Rəşad Sadıqov. Yer gəlmişkən ilk nəzərə çarpan məqam odur ki, Xəzər-Lənkəran bugünkü qarşılaşmaya 4-3-3 taktiki düzülüşü ilə başlayıb. Elə ki, maç başladı. İndi Maksim top oyuna daxil edəcək. Orxan Məmmədov lazım olan məsafəyə çəkdi. Canlı səddi. Ağabala ötürməsi qapıya doğru. Zərbə və gol! Yox, yox. Bir anlıq çaşqınlıq. Top toru çöldən sirkələdi. Az qala hesab açılacaqdı. Hətta mən gol da qışqırdım, amma olmadı. Muharrem. Dibqar Nadirov və Reynaldo açılır, amma topu Leroy'a ötürdü. Leroy, ona imkan vermək olmazdı zərbə vurmaq üçün, belə də etdi. Qarayev hazırda çəkilib mərkəz müdafiəçilərinin arasına. Almeyda, Skalatake və Rahit birləşib topu qazandılar. İndi hücum təşkil eləmək lazımdır. Əla ötürmək, Ağabala Ramazanov. Oyundan kənar vəziyyət. Ay. Bir neçə dəfə olub, təhlükəli vəziyyətlər yaranıb. Artıq gol vaxtıdır. Nə baş verdi? Penalti. Bəli. Penalti, əllə oyun və... Yoxsa nə? Yan xət hakimi ilə qərarlaşdıracaq, aydınlaşdıracaq bu vəziyyəti referi. Hətta hakim də ilk öncə penalti göstərmişdi 11 metrli nöqtəni. O da sonra belə deyim, məşvərət keçirdilər və bu qərarı ləğv etdilər. İndi Xəzər-Lənkəran sağ cinahdan hücum təşkil eləyir. Uzaqdan zərbə, Alfred Sankoş iç yerindədir. Qara Qarayev yenidən bədavi və nəhayət önündə istədiyi dəhliz açıldı. Muharrem, amma onun ötürə biləcəyi bütün istiqamətlər bağlı idi. Muharrem rəliyir topla, ötürməsi oy İlqar. İndi biz dördüncü hakimin də nə qədər əlavə elədiyini görəcəyik, amma Muharremin hücum, görə bu hücumu nə ilə nəticələnir? Muharremin zərbəsi! Hakimin əlavə elədiyi bir dəqiqə də yekunlaşdı, 12-14 dəqiqəli fasilədən sonra görüşürük. İlk hissədə kifayət qədər maraqlı məqamlar oldu, mən hətta maçın əvvəlində qol olmadı, qışqırmalı oldum. Qapıda Tomic, müdafiə mərkəzində Rasim Skarla, solda Elvin, sağda Tural, dayaq zonasında Alfred Sanko və Elşən Rızazadə, hətta onların yanında Raid Əmir Quliyev, bir qədər Raid önə oynayır. Əmir Quliyev qazana bilmədi havanı. Vüqar, Reynaldo daxil olur cərbə meydançasına. Leroy yayındı. Reynaldo! Yenidən bədavi Hüseynov. Leroy. Onun ötürməsi Muharremə. Muharrem və Tomic. Skala, Ağabala, Rasim. Hamısı cərimə meydançasındadır. Adrian Skalatake top ona gəlmədi son anda. Sanko, Elvin. Elvinin asması Ağabala. Amma top uzaqlaşdırıldı. Alfred Sanko növbəti dəfə zərbə vurmaq üçün imkan qazandı. Amma bu onda axşı alınmadı. Reynaldo, Tomic.
çıxmağa bir qədər tərəddüd eləyirdi, amma vaxtında çıxdı və topu uzaqlaşdırdı. Oyundan kənar vəziyyət yox idi burada. Muharrem Leroy Reynaldo'nun ötürməsi, Vugara və Vugarın zərbəsi. Maraqlı bir kombinasiya. Amma indi əksizim üçün əla imkan ağabalar Ramazanov. Ramazanov irəlir, onun önündə Bədavi Hüseynov əla ötürmə. Oy, oy, oy. Skala. Rasim də oradadır, ağabalar Ramazanov. Amma bu bir ev tapşırığıdır. Elnur Cəfərov ona qarşı İlqar qaydanı pozmayıb bildirir hakim. İndi Reynaldo, oy, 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 yayındı Turaldan. Bravo. Top göndərildi, ax, Leroy uzaqlaşdırdı, Sankonun zərbəsi, Leroy, Sankonun növbəti zərbəsi, şehit. Bravo, Alfred Sanko. Əslində, şehitçə də bravo, çox yaxşı save idi, Leroy. Rəşad. Halda burada nəyə etiraz edirdi Bədavi, çox maraqlıdır. Topun çıxdığını mı bildirmək istəyirdi? Reynaldo. Reynaldo. Sanko ona qarşı idi, Qara da gəldi burada. Leroy. Skala böldü onun Reynaldo'ya ötürməsini. Bendi Xəzər Lənkiranın əks hücumu. Ağabalar Ramazanov çata biləcəkmi bu topu? Ağabalar Ramazanov çatdı, zərbəsi də qaldı. Əksizumlar, əksizumlar, əksizumlar nəhayət biri bəhrəsini verdi. Ağabalar Ramazanov bir dəfə oyundan kənar vəziyyətdə olmadı və topu da çox yaxşı, ideal bir şəkildə şey üçün başı üzərindən göndərdi. Tora qovuşdurdu Ramazanov. Və tribunalar coşdu bu qoldan sonra. Leroy George. Leroy irəliyir. Ona qarşı qayda pozuntusu, bəli. Muharrem ən sonuncu nöqtədədir. Nəzarətsiz idi və dərhal onun yanına gəldi Skala. Leroyun birbaşa zərbəsi və qol. Qol, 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 qol. Mükəmməl bir qol vurdu Leroy George və dərhal hesabı bərabərləşdirdi. Topu birbaşa qapıya göndərdi. Leroy'un bu qoluna oxşar qolları görmüşük biz. Qara İlqar, Almeida, Rəşad, Leroy. Onun ötürməsi Vüqar Nadirov. Vüqar Nadirov bu topu saxlaya bilmədi. İdeal bir şans idi Qarabağ üçün. Bədavi Hüseynov. Rəşad. Bu yəqin ki, son hücum olacaq. Mahsun. Sanko. Və bəli, etirazlar başa düşdünüz nəyədir?